Evdəkilərə salam bu dəfə Aşıq Zülfiyənin qonağıdır. Zülfiyə xanım, gəlin. O atasına nəyi söz vermişdi? Atam rəhmətli bir söz vermişdim ki... Zülfiyə xanım niyə oğlunun nəvəsindən daha çox istəyir? Babəki bir pillə ondan üstün istəyirəm. Aşıq kimə ismarıc göndərdi? Sənətkar olmaq asan şey, insan olmağa çalışaq. Həftənin bazar günü, saat 20-də. Deyirlər ki, incə sənət qurban tələb edir, mən qəti qəbul eləmirəm. Xəzər TV-də. Qurbət eldə can vermərəm ölümə. İzləməyi unutmayın.